الرحمن الرحيم. السلام عليكم ورحمة الله وبركاته. من حاضر سلرجة إيمان حق دقي شير لديت برما همدن يخشي نرسى در إيمان بخلي در جدا إيمان لي إنسان إيمان سيز آدم أدشب كدر إيمان بلسى مقصد كيتر إيمان الله كدلدن إشانش İslam bağıda ruhan uyğanış. İman kildirib ilqar buləylik. Allah bar deyə iqrar buləylik. Allahdan uzgə heç bir xuda yox. Tindaş bu sözgə heç bir nida yox. Sizlər ikidə şu in yaxşı iki aləmdə rahat baxışısı. İmansız insan kafirdir eyvah. Onu dünyada har qılır Allah. Ahirat günü qəzəb gəlgəy, dozaq içi də azab gəsəlgəy. Qələbinin məqsədlərdən biri mülaqat. Mülaqat həmkarlik kələti. Qələm uçu Rəhimə Abduvahid qızı.